belki satsan. Ne kadar ki vardır, dört yanında kız var, keyif ilave. Azərbaycan rapinin ən parlaq ulduzu Hüseyin Dərya 39 yaşında dünyasını dəyişdi. Hüseyin Dərya 15 mart tarixində, yəni bu günləri Sabunçu rayon 3 saylı xəstəxanasında səhər saatlarında dünyasını dəyişmişdi. Allah rəhmət eləsin. Hər şey nə çabuk, nə kolay dağıldı sonunda. Nədən olmuyor, nə kaldı elimde avucumda. Kimseye anlatamam, çıkmaz sokaklarda bitti sonunda. Neden olmuyor, ne kaldı elimde avucumda. Kimseye anlatamam, çıkmaz sokaklarda bitti sonunda. Keçirdiği avtomobil qəzasından sonra ağır bədən xəsarətləri alan Hüseyin Dərya Sabunçu rayon xəstəxanasında 15 mart səhər saatlarında gözlərini əbədi yumdu. Bu qəzanın intihar olduğu deyildi. Yol gedirdim, gəldi arxadan vurdu. Saxladım, çıxartdım da maşını. Nə dedi bəs maşından çıxartdım? Ölmək istəyirəm mən. Mənim nöşün çıxartdı, ölüyədim yerə. Doğulmağına düşmənəm. Əgər bizim yazımız, bizim həyat yaşamaq ixtiyarımız öz əlimizdə olsaydı, mən bəlkə də Allaha deyərdim ki, məni yaratmayaydı gəlir bu dünyada. İki həftə mən hər gecə gündüz intihar fikirləşmişəm. Mən yaşadığı zəhərə çox günahlar eləyəcəm. Yaşadığı zəhərə mən çox insanların gözünü yaşlı qoyacam. Hələ çox gözlərim yaşlı qalacaq. Ona görə də hər bir günüm mənim cəhənnəmə gedən bir pilləmdir. Mənim hər bir günüm cəhənnəmdə yanacağım qır qazananın bir odumudur. Ən böyük mükafatım ölüm olardı mənim. Aparılan reanimasyon müalicəvi tədbirlərə baxmayaraq, səhər aldığı travmanın ağırlığı nələqədər olaraq keçinmişdir. Allah rəhmət. Allah ölənlər bizə rəhmət eləsin. Bəli, dostuyum. Dünən gecə gətirdik balnisiyaya, Sabunçu balnisiyasına bura, 3 saylı balnisiyaya. Yaxınlarında heç kim yox idi. Bir də mən idim, gəldim, səhər tezdən mənə çağırdılar ki, bəs ağır nəfəs alın. Qaraciyər partiyi bunlar da baxmayıblar. Dostu Süleyman onu şeyləməsəydi, üstünə çox düşməsəydi, onu əməliyyatı qaldırmırdılar. Hüseynin qaynanası olmuş. Bəli, birinci yoldaşın anasıyam. Mənim mənə elə gəlir ki, həkimlərin səhlənkarlığı üzündən bu belə oldu. Yoxsa nədir, əməliyyata girdi, əməliyyatdan çıxmadı da, həkimlərin səhlənkarlığı ucundan ola bilər. Başqa nə ola bilər ki? Hüseyn yaxşı insan idi. Baxmayaraq ki, qızımla ayrılmışdılar. Vaxtıyla çox yaxşı insan idi, mən onu çox istəyirdim. Tez-tez görüşürdük, gəlirdi. Qızımı istədiyini deyirdi, nəvəmi çox istəyirdi. Ona yaraşmayan ölüm oldu bu, ona yaraşmırdı mənə ölümü. Son nəfəsində övladlarını görmək istəsə də, arzusu ürəyində qaldı. Balaca Cahangir isə atasının görüşünə çata bilməyib, arxasıca göz yaşları döktü. Orada mənə qayıtdı ki, bəs Süleyman qurban olum sənə, bəs övladlarımı çağır, halallıq istəyim onlardan. Mən də gec gəldim, heç görmədim, heç Cahangiri də görmədim. Prosta medsistralar deyib ki, Cahangir gəlib, oğlun gəlib. Cahangiri də qoymadılar içəri keçməyə. İndi bildi, siz gələndə bildi. Bayaqdan deyirəm ki, vəziyyəti pis ağırdır. İndi siz gələndə bildi, deyir ki, nəsə olub ki, mamı bunlar gəlib çəkməyə. Canım qutardı, getdi canım qutardı. Nədən canım? Çətinlikdən. Onun həyat tərzini bilmirdiniz, yaşayışın bilmirdiniz. Getdi canım qutardı. Hüseyin Dəryanın son çıxış etdiyi, İradə İsağın Düz Üzünə layihəsində etiraf etdiyi arzusu da həyata keçmədi. Ömür boyu mən həmişə Allahdan kömək istəmişəm, istəyəcəm də. Çünki Allahdan başqa ümumiyyət deməyim heç kimim yoxdur. Mənə dəstək olunsun, bu Sarıgəlin layihəsini həyata keçirim. Sarıgəlin layihəsi həyata keçərsə, silaha sonra ölməyə də razıyam. Yox, vallahi. Allah eləməsin. Amma... Allah
Hər varlığın həmin nur eşqinə yaranı bəşəriyyət Haqqa gedən yolu bizə göstərən Yer əhlinin ulduzlar əhli beyt Hər zaman həyatı müzakirə olunan Hüseyn Dəryanın bu da həyat tarixçəsinin gözlənilməz sonu. Allah sənə rəhmət eləsin.